Ağsu Rayon İcra Başçısı Rövşen Bağırov. Ağsu Rayonun İcra Başçısı Rövşen Bağırov. Bak şəklini də göstərəm sizə. Ağsu Rayonun İcra Başçısı Rövşen Bağırov. Bunun arkasında kimdir duran bilmirəm. Mən bundan yenə də yayım eləyəcəm. Ağsu Rayonun İcra Başçısı Rövşen Bağırov. Bak indi bunun qəhbəsini göstərəcəm. Qəhbəsinlə bu radara düşdü. Dostlar, Rövşen Bağırov Ağsu Rayonun İcra Başçısı öz qəhbəsinlə radara düşdü. Gəlin baxaq. Deməli, Ağsu Rayon İcra Başçısı. İki gün əvvəl qazi bunun üzündən intihar etdi qazi. Yəqin hər kəs bilir bunu. Bu icra başçının başı öz arvadlarına, qeyri-qanuni məşuqələrinə qarışıbdı. Yadından qazilər, şəhid ailələri çıxıbdı. Vətəndaşların da problemi ümumiyyətcə belə bir şey unudulubdu. Bu qəhbəsinə Hyundai maşın alıbdı. 0 kilometrə Hyundai maşın. Hyundai başçı alıb verib. 002 nömrə ilə başçı, birisi də öz də Ağdamlıdır. Qəhrəman Ağdamlıların üzqarasıdır bu başçı. Qəhrəman Ağdam rayonunun üzqarası olan bu başçı öz cırığına, indi göstərəcəm, radara düşdü. 002 Hyundai da alıbdı, Hyundai. 2 gözəllik salonu alıbdı. Qəhbəsinə 2 gözəllik salonu alıbdı. Biri masazırdadır, biri yasamaldadır. Onları da göstərəcəm. Gələcək bir efirdə açacağım ona. Qəhbəsinə bir bağ evi alıbdı, bir də bina evi alıbdı. Onu da qoyacağım. Rövşen Bağırov öz arvadı bir neçə dəfə həmən o bu məşuqəsinə, bunun üzərinə hücuma keçərək, bunun üzərinə hücuma keçərək, gözəllik salonunda bunu döyməyə çalışıbdı icra başçının arvadı. Mənim ərimi məndən niyə almasan deyə. Bunu indi göstərəcəm, narahat olmayın. Dəyərli mədənlərin, dəyərli soydaşlarım, bax bu maşını alıbdı. Bax bu maşını təptəzə Hyundai alıbdı 002. Baxın ha. Baxın ha, məndən sonra ikinci adam sənsən deməkdir bu. Baxın. İray onda. 0 kilometrə maşın alıbdı. Baxın ha qəhbəsinə. Və qəhbəsinin yanında göstərirəm sizə. Baxın. Dəyərli mədənlərim, qəhbəsinin rayonuna. Demək Abşeron rayonunda Masazır qəsəbəsində ev də alıbdı. Bir evini, evinin birinin adresi budur. Masazır kəndi İstiqlaliyyət küçəsi ev 12 mənzil 16. Ev 12 mənzil 16. Qəhbəsini aldığı evin birinin adresini deyirəm sizə. Dəyərli mədələrim, dəyərli soydaşlarım. Budur bax, gedir. Gedir bax, lotu lotu Bakıda gedir. Qayışmağa gedirlər. Bəli, icra başçısı, Ağsunun icra başçısı, qazini öldürən icra başçı. Bax, cinsel ağıya girməyə gedir. Kimlə gedir? İndi göstərəcəyəm sizə. İndi göstərəcəyəm sizə. Və maşının içində radar görüntüsü. Kimə gələ bilər belə bir şey? Kim yayımlaya bilər belə bir şeyi? İcra başçısı və məşuqəsi bir maşının içində, elə məşuqəsinə aldığı maşının içində, 0002 maşının içində dəyərləmətələrin baxın, icra başçısı və onun qəhibəsi. Baxın, böyüdürük şəkili. Maşının içində, baxın, bu elə belə gəlmir, bu elə belə gəlmir, baxın. İcra başçısı və qəhibəsi. Maşının nömrəsinə baxın, 002. Görürsünüz, həmən qəhbə və icra başçısı. Baxın dəyərli əmətələr. İcra başçısının mordasını görürsən halda. Biraz telefondan göstərəndə yaxşı düşmür. Ancaq biləsiniz ki, elə belə görüntü deyil. İndi görün ki, qabil bunu necə qabili sevən adamlar var ki, bunları necə görüntülər mənə atırlar. İcra başçının qəhbəsi. Baxın, maşını buna alıbdı. Evləri buna alıbdı. Gözəllik salonlarını buna alıbdı. Qaziləri öldürərək, qazilərin haqqını yiyərək, bax belə qəhbələrə 0 kilometrə maşın alır. 2 dənə ev alır, bağ ev alır. 2 gözəllik salonu alır. 0 kilometrə maşınla özləri də gedirlər əmişməyə, qarışmağa. Hələ aldığı məlumata görə Türkiyədə də 1 dənə ev alıbdı. Bax bu qəhbəsinə. Türkiyədə də 1 dənə ev alıbdı qəhbəsinə. Dəyərli mətələr, bunun icra başçısının arvadı, yəni Ağsun icra başçısı, Rövşən Bağırovun arvadı dəfələrlə basqın edib, saç yoldusuna çıxıblar. Amma nə olsun ki, abrından utanan kimdir? Deyir, prezidentin arvadı gəzir, prezident gəzir, mən də gəzirəm. Ağası gülüm olanın başına külüm olar. Və daha dəhşətlisi nədir? Daha dəhşətlisi odur ki, bu videodan sonra qazilər yığıldı Ağsuya. İcra başçısını, şəhidin, əsr şəhiddir, erməni öldürənmədi, icra başçısı öldürdü. İlham Əliyevin icra başçısı öldürdü. Və İlham Əliyevin istəyinlə öldürdü. İstəyinlə öldürməsəydi, bir dənə bu boyda 75 dənə qazi intihar edib ölübdü. Şəhid olubdu. Əsas şəhid bunlar, İlham Əliyev şəhid edib bunları.
Bir məmur cəzalanmayıbsa, deməli elə bunları İlham Əliyev verir sifarişini. İndi baxın, maraqlısı odur ki, qazilər yığışdı, yas yerinə gəldilər, ətrafda olan rayonlarda qazilər. Və indi göstərəcəyim videoda görəcəksiniz, haqqı dedilər və haqqı dedilər bu qazilər haqqı deyəndən sonra icra başçısı polis ordusunu göndərdi o intihar edən qazinin evinə, ölən qazinin evinə, şəhid olan qazinin evinə. Və qardaşını polislər bir saatdır tutuqluyublar, iki saatdır başa salırlar ki, çıxıb video çəkməlisən ki, başçı ilə problemim yoxdur, başçı problemlərimizi həll eləyirdi. İndi necə? Bu videodan sonra təkzib videosu gələcək. Gəlin bir yerdə baxaq. Bugün babayım Rabil, baba oğlunun intihar etmiş Qarabağ qazisinin bugünkü gündə qapısında yox. Deməli, buraya toplaşanlar Qarabağ qaziləridir, onun döyüş yoldaşlarıdır, yoldaşlarıdır. Və bu günləri biz Qarabağ, intihar etmiş Qarabağ qazisinin qardaşına yaxınlaşırıq. Qardaşım, özünüzü təqdim edin. Mən babayım Rabil Kemal oğlu. Qardaşım babayım Rabil Kemal oğlu. Birinci tarixdə 31 oktyabr 2023-cü ildə intihar edib, özünü öldürdü. İntiharın səbəbi nədir? Buna səbəb qardaş odur ki, müharibədən bu adam əlil oğlu olan, gözü bir gözü şikast oğlu olan, getdi könüllü xidmət elədi, gəldi. Gələndən sonra buna icra iş vermədi. Nə məşğulluqdan qoyun verir, nə mal vermədi. İşə getdi yazıldı, get zaman gələsən, get zaman gələsən, yola verdi. Qəbul eləmədilər qardaş. Səbəb yəni? Hakimiyyətidir bu, millətə xidmət eləmək qoyursan, cənab prezident bura. Qoy millətə xidmət eləsin. Deyirlər, buranın 8 dənə şirkəti var. Qoyun sağıyı kəsdir, çobanlıq eləsin, qoyunu sağlasın. Milletin kaygına kalanı göndersin, milletin kaygına kalsın. Kalın yani. Ben neyle mi cevap açtım bugün mertim lazım. Ben kardeşime lazım. Kardeşime ölenden sonra ben neyle mi cevap açtım? Yani icra hakimin parti Röşan Pavlov kabul edildi yani kardeş. Kardeş geç sabah gelersen. Konkret ha gel. Flaşı geç sabah gelersen. Sabah gelersen. Üç yıldır bu sabah geldi kardeş. Kardeş sizler kimlersiniz? Siz kimlersiniz? Ben yoldaşım Pavlov dostları. Bu yoldaş 3 ildir mənimlə gedib gəlir, icra hakimiyyəti, icra hakimiyyəti, məşğulluğu, məşğulluq, bu yoldaşa iş verilmir. Konkret gedirik, biz alladılar, yola sağlar, çıx gəl. 3 ildə, 3 il ərzində 97 mal pul verirlər. Bu ilə nətər dolanaq, nətər yaşayır. Doğru, deyil əvətən. İştirakçılar, əsgərlərdən, dövüşçülərdən kimin nə sözü var? 3 ildir, cəmi 3 ildə 97 manat veriblər. İcra başlığın 8 şirkəti var, firmaları var. Baxın, bəyək göstərdiyim cırığa icra başçısı, bəyək göstərdiyim cırığa nə veribdi dedimsə, bir neçə milyonluq sərvət veribdi. Baxın, hesablayayım, bağ evi, bağ evi, Türkiyədə ev, Bakıda əlavə ev, 0 kilometrə maşın, 2 gözəllik salonu, 2 gözəllik, biri yasamalda, o biri masazırda, elə hərəsi 100 minlərlə qiyməti var. Baxın, dəyələmə, hələ bu cırığın adına Türkiyədə şirkət. Qardaş, baxın, bu da sizin icra var. Bax, indi bu təkcə bu maşınınca satsa, bu maşının qiymətinə bütün qazilərin problemi həll olunardı orada. Bax, bu cırığa eləyib, bax, bütün sərbəti bu cırığın adına. Baxın, qardaş, baxın. Baxın, budur, baba, özü də, baba bu evi də alıb, bax, bu evi də. Görürsünüz, ev onu, baba bu evi də qəhbəsini alıbdır. Baxın, qardaş, bax, görürsünüz, kayfdadır. Baxın, qardaş, görürsünüz, bax, ikisi də maşındadır, baxın, icra başçısı və məşuqəsi, ikisi də maşındadır, bax. Mordasını görürsünüz, icra başçısı. Bu biraz ağardım da bu. Biraz ağardım. Mordasını görürsünüz icra başsın. Yəni məndə biraz da yaxşı görünür. İndi buradan telefonla göstərəndə biraz yaxşı düşmür. Baxın dəyərləmədən. Mordasını görürsünüz icra başsın. Budur bax. Baxın 002. Görürsünüzmü? Dəyərləmədənlərində.